Qızıldan qiymətli vəxtlərinizi bizim ixtiyarımıza qoyduğunuza görə nəhayət dərəcə hər təşkilatçınızdan təşəkkür edirəm doğrudan da. Bu musiqi, şeiriyyət elə bir varlıqdır ki, insan heç bir zaman doya bilməz. Amma bizə ayrılan vaxt burada başa çatır. Mən başa düşürəm ki, əzan ləhsələrinə də çatırıq. Olsun ki, qrupun bir neçə havaları da qaldı. Amma inşallah dadı damağımızda qalsın. Gələn görüşümüzdə bir daha bundan fərqli bir ifalarla yenə siz əzizlərin qulluğunuzda olaq. Mən yeri görürəm Ümid Xəstəxanasının bütün məsullarından və xüsusilə siz əziz bacılar və qardaşlar ki, bu günləri bizim gözəl alqışlarınızla, gəlişinizlə çox qonaqsevərliklə bu cür təhvil aldınız və ümid verici oldunuz ki, həmişə belə gözəl konsertlərlə əzizlərimiz qulluğunuzda olsun. Mən arzu edirəm ki, konsertimizin axırı yox, axarı olsun. Həmişə belə konsertlərə çox şahid olaq. Buna görə ki, bizim əsil musiqimizdir, varlığımızdır, ədəbiyyatımızdır. 7000 ildən bir yana, nəsildən nəsilə, əsirdən əsirə, axa-axa, süzə-süzə, ustaddan şagirdə, ötürülə-ötürülə belə gəlib bugün günümüzə çatıbdır və həmişə biz bu millətin bir oğlu kimi öz musiqimizə, ədəbiyyatımıza borclu olduğu kimi millətli, sənətkarlı, sənətsevərli çalışacağıq ki, bu gözəl musiqimizi və ədəbiyyatımızı qoruyaq. Əzizinəm qalasız, şəhər olmaz qalasız. Biz gedərci qonağıq, siz sağlıqla qalasız. Qrupun iftiharına, öz iftiharınıza gözəl bir çəpi vurum. Çox sağ olun. Qrup film bərdarı, çəməni, Nəcəfi, səs operatoru və bütün bu salonun müdiriyyətindən də öz təşəkkürümü bildirirəm ki, bizimlə gözəl müşayiət elədilər və mən sizin yolunuzu Təbrizdə gözləyirəm. Bilirsiniz, Təbrizdə hər ay belə bir konsertimiz olur. Hoze Hünəri tərəfindən yolunuzu gözləyirəm ki, orada qədəmləriniz gözlərimiz üstündə belə aşıqlarımızın həmişə nəğmələrinə qulaq asasınız. Sağ olun, salamat qalın. Təşəkkür edirəm.